عرض دارم شاسلار سخ خوشتم سو برنامه هم بس انسانیه و خوشحال چه برنامه مشاهده لیسوز تماشه لیسوز و امیدواریز بودی چه خوشوزا گلمش اولسون برنامه لیمز. بو برنامه شمه شهریورین 29 1399 دا زبط olur. Əziz tamaşaçılar, şuma telefonu ixtiyar edəcək, lütfən yaddaş edin və intiqadlarınızı, nəzərlərinizi, xəbərləri hətmən bizə ittila verin. Bir bərnaməmizdə Nəvid Əfqarin boyunda söhbət edəcəyik. Kuşdikir ki, güləşən ki, Cümhur İslaminin məsafına getdi və mübarizə ilə Cümhur İslami ilə. Bir bərnaməmizdə söhbət edəcəyik Nəvid Əfqarin ilə, Əfqarin boyundakı Cümhur İslami vəhşətnak, və qorxusundan səriyən edam elədi, bavuzun ki, dünya dedi edam eləmə, bavuzun ki, günahı sabit olmamışdı və hətmən bir dənə film var, onu həm tamaşa eləyəcək, müşəxəsən günahı sabit olmur. Bu filmdə görsədir ki, Nəvid Əfqari bir günah edam oldu və özü müşəxəsən dedi ki, Cümhur İslami bir dənə boğaz axtarır ki, öz ipinə bir dənə boğaz axtarır, edam ipinə boğaz axtarır ki, edam eləsin. İzazə verin, bu müqəddəmə ilə gedək filmin sorağına, bu filmi tamaşa eləyək, sonra gedək qonağımızın sorağına. Əziz otaq fərmanına xarş edirəm, filmi fəxş eləsinlər. Mordə şomarə hər, eddua şədik. Bəli, əsləmişəslər, bu filmi gördük ki, vaqən bu filmdə adam vəxti baxır, mütəvəccə olur ki, Cümhur İslamı nə qədər cinayətkardır və nə qədər şücaanə Nəvid Əfqarı bulan qabanda dayanıbdır. Və icazə verin bu söhbətdən əncədə Möhsün İbrahimin sorağına, Möhsün İbrahim Dəbir Komiteyi Azərbaycan Hizbi Komisi Kariyəri İran bizləndi birinləri və bu mövqdə söhbət edəcəyik. Möhsün İbrahimin bərnami həmdəsində insanına çox xoş gəlibsiniz. Çox məmnun, xoş olam Və bu filmi və həm tamaşa elədiyim Möhsün İbrahim hətmən sizlə görübsünüz ki, qazı sabit eləyənmir və təfrəc edir o filmi ki, deyir ki, gərək sabit eləyək bu Nəvid Əfqarı mücrimdir. Təəssüfənə çox cay təəssüfdür və vaqən bu morddə adam mütəvəzi olur ki, Cümhur İslamı nə qədər cinayətkardır. Möhsün İbrahim, icazə verin bu sualla gələsiniz sorağıza ki, niyə Cümhur İslamı bu əcələ ilə Nəvid Əfqarını edam elədi? Xoq, Nəvid Əfqarı, əvvələn mən təzdən səmimana təsliyyət deyirəm Nəvid Əfqarının anasına və tamam dostlarına, aşınlarına və tamam o insanlar ki, bu şərif insanı nəzət vermək üçün təlaş edirlər. Nəvid özü zindandan, hükumət sınavının şikəncəgahından o səs ki, yollayıbdır və tamam dünyada fəxş oldu. Orada kamilən bu sualın cavabını verib. Bunlar, səndə müqədəmədə bunu mətn elədim, bunlar ip dar ağaçlarına qurbanı axtarırdılar. Bir ləxəli boğaz axtarırdı, bəli tənavlar üçün normal gərdən mi gəçdən? Bunu Nəvid dedi, tamam dünya eşitdi və dəqiqən cavab budur. Bunlar hükumət İslami tənavdarla, öldürməklə, şikəncə ilə, zindanla
bu nəncin ömrünə eləyə bilib idamə verə və bunu görə idamə verə ta bu həyatını saxlaya. Yəni özləri bu cür hətmən fikir edirlər ki, mən fikirləyirəm hətta bu da hükumət silahını nəzat verməyəcək. Buna bir adam axtarırdılar. Hələ xoq, bu adam kim ola bilərdi? İntixab burada mühüm müdür? Hükumət silahı əvvəlin bar deyir. Zəvanları öldürür, kullan insanları öldürür və ahirin barı da olmayacaq. Fakat o zaman bu ölümler bitiracaq ki, hükumət silahının öz hayatına bir son koyaq. Bu hükumət silahının nəncin hayatına bağlayan son koyaq. Bu şəndir. Vəli Nəvid əfkarının intihabı burada kamilən agahanədir. Nəvid əfkarı bir dənə kuşdikirdir, bir dənə cəvandır ki, 97-də xiyavanda gəlib etiraza qoşuldu. Etiraza qoşuldu və özü bu audiyalarda, bu səslərdə, bu zindandan çıxan səs söhbətlərində elam edib ki, mən kuşdi və silah qəhrəmanı olmağın qoydum kənara üçün şərafət və insanı armanlar üçün mübarizə eləməyi intixab elədim. Orada qəhrəman olmağı tərcih verdim. Hükumət sinami Nəvid Əfqarını intixab elədi ta, məsələn, camiyyə deyə o mərdüm ki 96'da 98'də töküldülər xiyabanlara və hökuməti İslaminin əleyhinə şuar verdilər. Xamineynin əleyhinə şuar verdilər və bu hökuməti də elam elədilər ki, Cümhur İslamı istəmirlər onlara deyə ki, onları qorxuda irab eləyə, vəhşətə sala. Ki, bir silah, əgər cavanlar, əgər çıxdınız xiyabana, sərnəvişiniz nəvi dəfqarı kimin olacaq. Hökuməti İslamı dəqiqən qorxutmaq üçün bu hərəkət eləyir, bu cinayətə əl vurdu və əlbəttə bu cinayətlərdən hükumət sinami əvvəlin var deyək, çox eləyibdir və dərək bunun ömrünə son qoyaq ta bu cinayətləri qutarıb. Xoq, Cümhur İslamı, o cür ki, söhbət eləzməyəsiniz, İbrahimi, hədəfi mərub eləməyədir, mübarizlərin mərdum mübarizini mərub eləsin və övə göndərsin bunları və qabağın alsın. Ay filolüsüz nəvi əfqarını eydam eləməyənə ya bu eydamlarla eləyə bilər mərdumun barısını mərub eləsin? Bunun da cavabını camiə özü veribdir. Məgər hükumət İslamı əvvəlin vardır birini aparır, edam edir. Hükumət İslamı bilirik ki, əvvəl dövrəsində minlər insanı zindanlarda qətlam elədi. O zaman keçəndən sonra, alan bu tarix bizlər o zaman yaşamışıq, o zaman görmüşük. Vəli ondan sonra hükumət İslamı neçə dəfə camiyə vüsətlə çıxdı xiyabanlara və bu hökumətin əleyhinə etiraz elədi və etirazı çox qudrətməndidir. Axirin etirazda mərdum bu hökumətin sipah və bəsit mərkəzlərinə həmlə elədilər və imam cümələrin dəftərlərinə həmlə elədilər. Xamineynin əsrlərin posterlərini cırdılar xiyabanlarda ota çəkdilər. Xob, hökumət İslami cür bədür ələn xəbərlər var, amal çox mütəfavit, vəli biləxərə mötəbər rəsanələr hətta 1500 insanı hükumət İslami qətlam elədi 98-də. Onlar ki, çıxmışdılar benzinin bağlaşmağına etiraz eləyələr. 1500 insanı qətlam elədi və çoxların tutdu zindana saldı, şikəncə elədi. Şikəncə ilə məcburlar gəlirlər, televizyonlarda etiraf eləyələr. Vəli 96-da da bu işi gördü, 88-də də bu işi gördü. Vəli vaxtı keçən 20 ilə baxırıq, görürük ki, hər dəfə hükumət İslamı bu cinayətləri eləyibdi. Vəli az zamandan sonra mərdum təzədən çıxıb xiyabana. 88-dən 96-nın ortası 8 ildir. Vəli 96 ilə 98-in ortası və zaman fasiləsi 2 ildir. Yəni, hər nə qədər qabağa getmişik, hükumət İslaminin əleyhinə etiraz eləmə, o da vüsətlə, nə fəqət 10-15 quru, bəlkə mərdum, vəsi surətdə, nə bir şəhərdə, nə 10 şəhərdə, nə 100 şəhərdə, yüzlər şəhərdə çıxıb etiraz eləyiblər. Roşəndir ki, hükumət İslaminin bu cinayətləri camiə cavab verdi, təcrübə nişan verib ki, mütləqən bu hükuməti mərdumin nifrətindən, mərdumin etirazından nəzat verməyəcək. Məsələn, İbrahimi, Cümhur İslami'nin mövqeyyəti həm içəridə, həm eşikdə, məmləkətin içində, ölkənin içində Nəvid Əfqarını öldürəndən sonra nə surətdə qərar tapıldı və cümhur ki, Cümhur İslami istəyir əşağıya çəkə,
nə təsir qərar verilir? Baxın, bir İranda elan iki tane Nehru birbirine mukabilindedir. Hukumat İslami ve Merdum. Hukumat İslami ki hayatı için bağım elin her tarafa atır, ta özün saxlaya ve Merdum her bahaneden, her imkandan, her fırsattan istifade edirlər ta gələrər bu hökumətin müqabilində etiraz edirlər. Bağın seçilə aşağı. Xo, tamam hökumətdə o əbzarlar, o vəsilələr ki, vəsilə hökumətləri saxlayır, biri zahirən camədəcə məşru olaraq hökumət İslamı o camənin bir nifrətin içində də var. Mərdum vəsi surətdə hökumətdən nifrətləri var. Hayat nifrətləri yoxdur. Sizlə vağən bunu çəkələşir, bunu ömrünə son qoyalım. Vəli qorxu salmaq, öldürmək, cinayət, işkəncə 2000-ci hökumətlərin ki, vağən özlərinin həyatına devam edir. Hökumət İslamının bu zor və işkəncə və edam, qabaqçı sualda ben cevap verdim. Bu eləyən mi vağən bu hökuməti etirazdan nəzat verir? Nədən eləyən mi? Bəlkə hər dəfə camənin təzə kişilərin seçir özünün əleyhinə. Yəni özünün ayağının altın boşaldır və boşaldır. Vəli hökumətlərin bir ayrı vəsiləsi də var. Camiyi cəhanidə, dünyada, dövlətlərin içində, beynəlmiləlin nəhatların içində, bu bəşər nəhatların bunların hamısında gərək özün bu unvanı bir hökuməti məşru mərif eləyə. Mən bunu cürətlə deyə bilirəm. Afrika Cənubu yadımızdadır. Apartheid Nəjadi o zaman bir silah ömrünün sonuna yaxınlaşdı ki, tamam dünyada bunu təhrim elədilər. Məcami vərdişində, məcami hünərdə, məcami siyasədə, beynəlmiləl nəhatlarda hamısında Afrika Cənubu dərim oldu. Yəni dünyada münzəvi oldu, dünyada təh qaldı və vaxtı bir hökumət dünyada tək olur, dünyada münzəvi olur. O mərdum ki, o camənin, o hökumətin altında yaşayırlar və etiraz edirlər. Məlumdur ki, ruhiyyə taparlar. Məlumdur ki, ehsas edirlər tamam dünya onların dalındadır və onlar o hökumətin müqabilindədir. Və mən cürətlə deyə bilirəm ki, min o havapeymanı ki, Muşa bağladılar və dünyada hökumət İslamının abrısını götürdü, nişan verdi ki, bu hökumət cinayətkardır. Hətta bir günah kəsən hökumətdə günah bir günah mətrəh edər mənim nəzərimə. İnsanları havada edam eləyir. 170 neçə nəfər edam eləyir, vağən qətlam eləyir və tamam dünya yalan deyir. O zamandan bu tərəfə hökumət İslamı tamam dünyada normal bir hökumətin naməşru, qeyri-mötəbər, cinayətkar, kər cinayətə əl vura bilər. Böyük zərfiyyətləri var cinayətdə, tanındı. Və Nəvid Əfqari da dəqiqən bu hərəkətə kömək elədi. Nəvid Əfqarının o belə silah səsi ki çıxdı dünya və tərcüm oldu. Tamam dünyada eşitdilər. Gördülər ki, bu hökumət bu Kuşluciri nə cür, nə cina, nə birrəhmanə öldürdü. Tamam dünyada əlan görürük ki, vərdişi nəhatlar, vərdişkarlar, əncümənlər, hüquq bəşər nəhatları və hətta bəzən dövlətlər hökumət İslamiyə vəsi surətdə etiraz elədilər ki, bu hökumət cinayətkar. Elan bir dənə böyük hərəkət başlanıbdır. Tamam dünyada ki, bu hökuməti gərək vərdişi nəhatlardan atala eşiyə, bu hökumət gərək məcami hünərdən atala eşiyə, bu hökumətin dünyada yeri yoxdur. Heç yerdə yeri yoxdur. Bu dənə böyük hərəkətdir. Bu hökumət İslamını yaxınladır. O vəziyyətə ki, Afrika Cənubunun nəjadpərəst hökuməti bir zaman o vəziyyətə düşdü və ayaqlarının altı boşaldı və bilaxırə camiə eləyə bildi Afrika Cənubunda bu hökumətin həyatına son qoya. Hökumət İslamı bu vəziyyətə yetişir və bu Nəvid qurbanı oldu. Dərdini açdı bu vəli hərəkəti bu hökumət İslamını bu camiə canında münzəvi eləmədə kömək elədi. Mən dəqiqən söhbətləri çox dostum. Müslüm abi, təəssüfənə vaxtımız çox dəyir və ümidvaram ki, çox suallar vardı və ümidvaram ki, ayında da elə bu vaxtda çox dərs söhbət edək. Təşəkkür edirəm sizə. Əslamşasına bərnamə həmbəsli insanını tamaşa edirdiniz. Nəvid Əfqarın edamın morunda və Cümhuriyyət İslamının vəziyyətinin morunda Müslüm İbrahim söhbət edirdik. Bərnamımızın axırına yetişdik. Gələn bərnamə qədər gecə gününüz şirin olsun.